Xəbər verdiyimiz kimi, dünən gecə Ədalət Partiyasının sədri İlyas İsmayılovun oğlu, azərbaycanlı iş adamı Etimad İsmayılov Türkiyənin İstanbul şəhərindəki ofisində qətlə yetirilib. Onu qətlə yetirən şəxs də azərbaycanlıdır. Gözəl Dəmirov adlı sabiq polis rəisi iş adamıdır. İlyas İsmayılov Modernaza açıqlamasında xəbərin şokundan heç nə düşünə bilmədiyini deyib. Ata üçün oğul itkisi çox ağırdır. Etimadın itkisi hamımızın ürəyini ağırdır. Xəbərin ağırlığından çox sarsılmışam. Axırıncı dəfə 3-4 gün bundan qabaq telefon danışığımız olub. Xüsusi şübhələndiyimiz kimsə də olmayıb. Başqa nəsə danışa bilmirəm. Sadəcə Etimadın öldürülməsi mənə pis təsir edib. Heç nə düşünə bilmirəm. İlyas İsmayılov qısa olaraq qatilin oğluna borcu olduğunu bildirib. Etimadın kiminləsə problemi olmayıb. O iş adamı olub və həmin qatilin də ona borcu olub. Qeyd edək ki, azərbaycanlı iş adamı Etimad İsmayılov İstanbuldakı ofisində silahlı hücuma məruz qalıb. Başından iki, sinəsindən bir güllə ilə yaralanan İsmayılov xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Silahlı hücumu törətdikdən sonra hadisə yerindən qaçan digər azərbaycanlı iş adamı, sabiq polis rəisi Gözəl Dəmirov artıq polis tərəfindən saxlanılıb. Azərbaycanın tanınmış dövlət və ictimai siyasi xadimi İlyas İsmayılov ölkənin keçmiş baş prokuroru və ilk ədliyyə naziri olub. Hüquq elmləri doktoru Professor İlyas İsmayılov həm də keçmiş millət vəkilidir.